Mayın 16-sında Azərbaycanda gözlənilən hava şəraiti açıqlanıb. Bu barədə Milli Hidrometeorologiya Xidmətindən məlumat verilib. Bildirilib ki, sabah Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən bulud olacağı, arabir tutulacağı, gün ərzində əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin gecə bəzi yerlərdə yağış yağacağı, qısa müddətli intensivləşəcəyi ehtimalı var. Şimal-qərb küləyi əsəcək, havanın temperaturu gecə 10-13 dərəcə isti, gündüz 16-19 dərəcə isti olacaq. Atmosfer təzyiqi 762 mm civə sütunundan 765 mm civə sütunundan yüksələcək. Nisbi rütubət gecə 70-75%, gündüz 45-55% olacaq. Azərbaycan rayonlarında da havanın bəzi yerlərdə arabir yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə leysan xarakterli intensiv olacağı, şimşək çaxacağı, dolu düşəcək, yüksək dalğalı ərazilərdə qar yağacağı ehtimalı var.